İndi isə dünyada baş verən mədəniyyət yenilikləri ilə tanış olaq. Çinin ən nüfuzlu film festivalı olan Şanxay Beynəlxalq Film Festivalı 2022 təxirə salınıb. Bu ilin iyun ayında keçirilməsi planlaşdırılan 25-ci yubiley tədbirinin koronavirus pandemiyasının yenidən başlaması səbəbindən 2023-cü ildə keçiriləcəyi gözlənir. İlk dəfə 1993-cü ilin oktyabrında təşkil edilən kino festivalda həmin il 33 ölkədən 167 film nümayiş olunub. 2001-ci ilə qədər müsabiqə 2 ildən bir keçirilsə də daha sonra hər il kino sevərləri bir araya toplamaq qərarı alınıb. Festivalın ən böyük mükafatı müxtəlif nominasiyalar üzrə təqdim edilən Qızıl Kubokdur.